tez-tez televiziyada ictimai xadimlərin, millət vəkillərinin, şou-biznes nümayəndələrinin və televiziya aparıcılarının qəfil arıqladığını gördükdə, hər kəsdə bunun necə baş verməsi ilə bağlı maraq oyanır. Azərbaycanda tanınmışların bir çoxu arıqlamaq üçün sağlam qidalardan, mədə kiçiltmə əməliyyatından və liposaksiyadan istifadə edirlər. ŞOTV olaraq bu dəfə köklükdən uzun illərdə əziyyət çəkən, iradəsi, mübarizliyi sayəsində arıqlamağı bacaran məşhurlardan danışacaq. Telaparıcı sənətşünas Elçin Əlbəylinin liposaksi ilə arıqladığı bildirilir. Əməkdar artist Nahidə Orucova yeni görünüşünə mədə kiçiltmə əməliyyatı nəticəsində nail olub. Xalq artisti Aygün Kazımova pil sovurma əməliyyatı ilə arıqlayıb, həmçinin meditasiya, yoga və qidalanmasına nəzarət edir. Aşıq əlinin mədə kiçiltmə əməliyyatı olunduğu bildirilir və nəticədə o xeyli arıqlayıb. Əməkdar artist Tünzalə Əliyeva mədə kiçiltmə əməliyyatı edib və son görüşü ilə hər kəsi heyrətləndirib. Teleaparıcı Nəsib Nur mədə kiçiltmə əməliyyatı edib və xeyli arıqlayıb. Azərbaycanın tanınmış divası Aygün Kazımovanın qızı İlqarə Kazımova pis ovurma ilə arıqladığı bildirilir. Həmçinin yoga, sağlam qidalanmağa diqqət edir. Müğənni Emma Ələkbərzadə sağlam qidalanmaqla arıqladığı bildirilir. Müğənni Elnarənin hansı üsulla arıqladığını deyə bilməsək də, hər halda nə qədər zəiflədiyi göz önündədir. Əməkdar artist Lalə Məmmədovanın diyetlərlə arıqladığı bildirilir. Bu, sizə çatdıracağımız sonuncu xəbər idi. Əgər bu tipli xəbərlərin gəlməyini istəyirsinizsə, kanalımıza abunə olub bildiriş butonuna basmağı unutmayın. Videonu like edin. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.